Nə bələdiyə hesab verir, nə icra hükuməti, nə parlament, belə qapallıq olar. Bəzi ayrı-ayrı damarlar tərəfindən belə bir davranış göstərilə bilər, amma bu hökumətin qapalı olduğu deməkdir. Açıq hökumət necə olmalıdır? Müraciətə gələn vətəndaşlar üçün bütün qapılar açıq olmalıdır. Hər şəmbə Azadlıq Radiosunda Açıq Hökumətin aşkar söhbətlərinə köklənin. İşdən sonra Azadlıq Radiosu. Salam, hər vaxtınız xeyir olsun. Azadlıq Radiosunun canlı efirində işdən sonra verilişli təqdimatçınız Kamran Mahmudovdur. Bugün biz saat yarım ərzində nələrdən danışacağıq? Birinci saatda mövzumuz mətbuat azadlığı və Azərbaycan jurnalistləri haqda danışacağıq. Beynəlxalq mətbuat azadlığı günündə təhdidə məruz qalan jurnalistlər Xədicə İsmayılova, İdrak Abbasov, həbsdə olan jurnalist Əvəz Zeynalının xanımı Məlahət Zeynallı, dəfələrlə cərimələrə məruz qalan Azadlıq və Yeni Müsavat qəzetlərinin əməkdaşları Seymur Həziyev və Azərə Ayxan, Media Hüquqları İnstitutunun direktoru Rəşid Tacılı Azərbaycan mətbuatının bugünündən danışacaqlar. İkinci saatda isə uşaq və ana ölümləri haqda danışacağıq. Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova bu haqda fikirlərini bölüşəcək. Əgər sizin də mövzularla bağlı hər hansı bir fikriniz varsa, buyurub bizə yaza bilərsiniz. Bizə qoşulmaq və fikirlərinizi bildirmək üçün zəng edə bilərsiniz şəhər telefonlarından 436-77-41 nömrəsinə, SMS yaza bilərsiniz 050-744-10-17 nömrəsinə, e-mail göndərə bilərsiniz efir@azadlıqradiosu.az elektron ünvanımıza. Bizi bəkilərdə, Türksatda və Hortbörd eləcə də internetdə dinləmək imkanınız var. Əgər bizi seyr etmək istəyirsə, onda Azadlıq TV-sinin ixtiyarınızdadır. Buyurub bizi izləyə bilərsiniz. Təbii ki, bunun üçün yenə də saytımıza baş çəkməlisiniz. Eyni zamanda Azadlıq Radiosunun YouTube-dakı səhifəsində də bizi canlı izləyə bilərsiniz. Qısa aradan sonra yenidən birlikdəyik. Danışır Azadlıq Radiosu. Sabahınız xeyir. Günaydın. Axşamınız xeyir. Azadlıq Radiosunu podkastda dinləyənlərə bunun qətiyyən əhəmiyyəti yoxdur. Podkast texnologiyası radio məkanının zaman maşınıdır. İstədiyin proqrama istədiyin vaxt qulaq as. Azadlıq Radiosu nöqtəsi saytında podkast bölümünə daxil ol və bizim iTunes və digər platformalarda podkast yayımımız haqda daha ətraflı məlumat al. Podkast Azadlıq Radiosunun 24 saat sizinlə qovuşması deməkdir. Danışır Azadlıq Radiosu. Hər vaxtınız xeyir. İşdən sonra Azadlıq Radiosu. İşdən sonra verilişi efirdədir və artıq qonaqlarımız əvvəldə qeyd etdiyim İdrak Abbasov və Xədicə İsmayılova studiyamızdadırlar. Xoş gəlmisiniz studiyamıza. Xoş gününüz olsun. Təşəkkür edirəm məni bu verilişə qonaq qismində dəvət etdiyinizə görə. Buyurun, haqqınızdır. Və yer gəlmişin dinləyicilərə məlumat vermək istəyirəm ki, bugün 3 may beynəlxalq mətbuat azadlığı günüdür. Jurnalistlər üçün bayram hesab etmək olar, amma bayram kimi qeyd edə bilirsinizmi? Elə əvvəlcə istəyərdim ki, bu sualla başlayaq. Xədicə xanım, siz buyurun. Bizim ölkəmizdə mətbuat azad deyil və bugün biz nə qədər həmrəylik nümayiş etdirsək də bir-birimizə və həmkarlarımızın bizə göstərdiyi həmrəylikdən, dinləyicilərimizin, oxucularımızın bizə göstərdiyi diqqətdən nə qədər xoşhal olsaq da biz bunun acısını da yaşayırıq. Mətbuatımız azad deyil və jurnalistika Azərbaycanda azad deyil, təhlükəli peşələrdən biridir. Buyurun, İdrak Bey, sizin fikirlərinizi eşitdik. Xədicə xanım çox qısaca dedi, mən də elə o fikirlərə qoşuluram, mən də qeyd edim ki, Azərbaycanda ifadə azadlığı yoxdur, mətbuat azadlığı yoxdur. Mətbuat azadlığı çox məhdud, çox cüzi bir adadan da xırda bir vəziyyətdə qalıbdır. Bu, yəni, getdikcə də bu hətta xırda adalar da artıq yoxa çıxarılır. Ancaq hökumətin o qeyd etdiyi kimi onların görmək istədiyi mətbuat, yəni əgər onu mətbuat adlandırmaq olarsa çiçəklənir və bu həmən hökumətin mətbuatının da ki, əlbəttə ki, bizim təsəvvürümüzdə olan və dünya tərəfindən qəbul edilən söz ifadə azadlığını təmin edən bir mətbuat deyil. Qısaca bu şəkildə. Jurnalistlərin hüquqları bu ölkədə, Azərbaycanda qorunur mu? Qoruna bilirmi? Əslində Azərbaycanda ümumiyyətlə insan haqları qorunurmu, bu bir sualdır. Yəni, bu sualın cavabı aydındır ki, ölkədə insan haqlarına münasibətdə xüsusilə xüsusi, deyək ki, yaxşı vəziyyət yoxdur. Vəziyyət yaxşı deyil. Amma jurnalist, üstəlik insan azad fikrini ifadə etməyə çalışırsa.
Üstəlik insan kimisə və xüsusilə də ölkə prezidentini, onun ailə üzvlərini, ölkənin də belə deyək, bərk gedən nazirləri tənqid etməyə çalışırsa, onda o adamın haqları iki qat pozulur. Bir, o adamın öz sözünü azad ifadə etmək üçün platforması olmur. Azadlıq radiosu, bilirsiniz, yerli dalğalarda qadağan olunub və biz dinləyicilərimizə internet və peklə xitab etmək məcburiyyətindəyik. İkincisi, və Azərbaycanda dərc olunan müxalif qəzetlərin yayımı üçün ciddi maniyələr qoyulur. Kəndlərdə insanlara qəzetlər demək olar ki, çatmır. Azərbaycanda bir dənə də müstəqil telekanal yoxdur. Bu deməkdir ki, biz hətta özünü ifadə etməyə, tənqid etməyə cəsarət edən insanların belə bu tənqidi çatdırmaq üçün platforması yoxdur. Bu bir məsələ. İkinci məsələ, hətta mümkün olan variantlardan istifadə edilib, internetlə, peyklə, hansısa şəkildə fikrini çatdırmaq istəyənlərin də azadlıq hüququ əlindən alınır, sərbəst yaşamaq hüququ əlindən alınır, sərbəst hərəkət hüququ əlindən alınır, fiziki sağlamlıq hüququ əlindən alınır və onlar hər növ diskriminasiyadan üzləşirlər və üstəlik yaşamaq hüququ əlindən alınanlar da var. Elmar Hüseynov, Rafiq Tağı kimi. Buyurun, İdrak Bey. Yəni, bu çox təəssüf ki, vəziyyət yəni acınacaqlı da artıq qeyd etdik və çox təəssüf ki, getdikcə də yəni bu acınacaqlı durum da inkişaf etməkdədir. Konkret olaraq yəni Xərcə xanım demək olar ki, bəndlərlə qeyd elədi, yəni vəziyyət nə durumdadır. Mən deyərdim ki, kətlər deyil, hətta Bakının özündə də bu dəqiqə çıxaq. Məsələn, o üstündə pres köşk yazılan o mini marketlər var. Mini də yox, supermarketlər var. Orada biz məsələn hər hansı bir yeni köşklər. Bəli, yeni köşklər. Orada biz qəzet tapa bilməyəcəyik. Məsələn, ya bizim Yol qəzeti, Azadlıq qəzeti, ya Müsavat qəzeti. Mən inanmıram ki, orada tapıb biz ala biləcəyik. Yəni qəzetləri hətta paytaxtda da əldə etmək çətindir. Naxçıvan Muxtar Respublikası isə başqa bir ümumiyyətlə aləmdir. Ora ümumiyyətlə heç bu qəzetlərin aparıb çatdırılması məs kimi problem var. Digər rayonlara indi fərdi şəxslər hansısa formada təşəbbüs göstərirlərsə, aparırlarsa müəyyən qəzetləri aparırlar. Amma ciddi şəkildə, yəni mətbuat yayımı sayəsində problemlər var. Altı telekanallar məsələsində dedi, bəli, 9 telekanalın hamısı hakimiyyətin ömrünün uzadılmasına xidmət edir və əslində 9 deyil, bu kanalların sayıdır. Çünki əyalətlərdə də kanallar mən var. Mən yalnız ümumi respublika üzrə yayılan kanalları deyirəm. Və bu kanallar xüsusilə də bir aydır yalnız şəxsiyyətə pərəstiş təbliğ etməyə məşğuldurlar. Bütün idarə müəssisələrdə ümummilli liderin 90 illik yubileyi keçirilir. Xalq gül bayramına hazırlaşır, gündə göyə top atırlar və s. Bu kimi yəni məsələlər xalqa elə şeylər göstərirlər ki, hər kəs bizim xarici dostlarımızdan biridir ki, və biz sizin telekanallarınızda göstərilən bir ölkədə yaşamaq istərdik də. Yəni telekanallar hər şeyin əla olduğunu göstərirlər. Yəni bu məsələ belədir. Cinayət işləri isə çox bərbaddır. Məsələn, tutaq ki, Azadlıq qəzeti yazdı ki, Tağı Əhmədov 5 qəpiyi yedi. Tutaq ki, yazdı, bir cümlə yazdı, dərhal məhkəmə və dərhal cərimə, bank hesabı donduruldu və s. Ancaq, məsələn, həmkarım Xərcə İsmailova qarşı o boyda cinayət oldu. Və yaxud özümə qarşı boyda cinayət oldu. Kiməsə heç qaşın üstə, gözün üstə qaşın var deyən olmadı, yoxdur. Yəni, bu hakimiyyətin tutaq ki, gerçək jurnalistikaya olan münasibətidir. Əgər, yəni, siz 5 qəpiyi 7 deyəni tutub dərhal cərimə edirsiniz, az qala məhv edirsinizsə, bəs niyə bu boyda da cinayət törədənlərə bir heç olmasa yığıb olaraq bir çox sağ ol demirsiniz, bunu heç olmasa biz də görək, heç olmasa çox sağ ol dediniz. Yəni, bu kimi problemlər var və xüsusilə də bu il nəzərə almaq lazımdır ki, prezident seçkiləri eridi və o bayaq qeyd etdiyim o adalar biraz da əziyyət çəkəcəklər. Həm də ki, o sosial şəbəkələr var, Facebook və yaxud da ki, internetdə bir balaca söz azadlığının aradasa təminatı qismən qalıbdır. İndi o Facebookda akkauntunda da kimsə nəsə yazsa, sabah qorxuram ki, onu da məsuliyyətə cəlb edəcəklər, çünki bu istiqamətdə də hökumət iş gedir. Dəfələrlə siz və çox jurnalistlər təhdidə məruz qalıb və bu barədə danışmışıq, demişik, yazmışıq. Maraqlıdır, hüquq mühafizə orqanlarına müraciət etmişsiniz, amma bildiyimə görə heç bir nəticə yoxdur ortalıqda. Özünüzü, öz peşə fəaliyyətinizi davam etdirməkdən ötürü necə qoruyursunuz, kimdən imdad gözləyirsiniz? Əslində, yəni imkanlar
o qədər fərqlidir ki, imkanlar o qədər məhduddur ki, yəni mən hətta istəsəm, çox istəsəm belə və hətta bunun çoxlu vəsaitim olsa belə, təhlükəsizliyimi təmin etmək çox çətin olur. Yəni, imkanlarımız adekvat deyil. Hökumətin əlində böyük resurslar və hökumətin əlində böyük resurslar və imkanlar var. Yəni, onlar, mən onların nə mənə nəsə eləmək arzusunu, yəni məni öldürmək və yaxud həbs eləmək və yaxud şantaj eləmək, yataq otağıma kamera quraşdırmaq, nə bu arzularını nəzarət altında saxlaya bilmirəm, nə də bunu etmək imkanlarını, onların imkanları mənimkindən qat-qat böyükdür. Ona görə mən nə edə bilərəm? Mən işimi davam etdirəcəm və mən ancaq onu edə bilərəm ki, bütün bu baskılara baxmayaraq, mən işimi davam etdirim ki, onlar başa düşsünlər ki, bunu etmələrinin faydası yoxdur. İdrak bəy, buyurun. Analoji vəziyyət demək olar ki, məndə də belədir. Çünki mən də indi yenə belə xaricdə xarici həmkarlarımızla, yəni tez-tez görüşürük, onların səfərləri olur və yaxud da ki, sosial şəbəkələrin vasitəsilə söhbət edirik və onlar yəni mənim və yaxud da ki, Xədicə xanım bizim kimi jurnalistlərin üzləşdirdiyi problemlər, məsələn bu yaxınlarda elə bu Yafəz Həkəmoğlunun məsələsi və digər məsələləri bunlar inanırsınız o qədər fantastik sayılır ki, inanmırlar və bir insanın bu vəziyyətdə necə yaşaya biləcəyini ümumiyyətlə təsəvvürlərinə gətirə bilmirlər. Yəni vəziyyət həqiqətən bəlkə biz artıq adiləşib bizim üçün. Mən bu yaxınlarda Belaruslu hüquq müdafiəçisi ilə görüşdüm. Onlarda da bildiyimə görə vəziyyət yaxşı deyil. Yaxşı deyil və amma bütün Avropa hesab edir ki, Belarusda vəziyyət çox pisdir. Amma o danışanda o xanım mənə dedi ki, siz çox cəsarətlisiniz. Burada Bakıdakı adamlar çox cəsarətlidirlər və buradakı olan baskılar Belarusda hələ olmayıb. Və burada jurnalistlərin üzləşdiyi problemlərlə Belarusda jurnalistlər hələ üzləşməyiblər. Biz irəli keçmişik hətta bu. Yəni, hökumətimiz bir addım irəlidədir. Heç olmasa bir neçə addım bəlkə də irəlidədir Belarus hökumətindən. Buna baxmayaraq, burada cəsarət edən adamların sayı Belarusdakından çoxdur. Bir qısaca o məsələni deyim. Biz də adətən deyirik ki, məsələn, Rusiya, yəni hansısa bir model var və o sonra eksport olunur Azərbaycana, amma bu yaxınlarda mən bir Rus jurnalistinə söhbət elədim. Yəni bu Rus jurnalistinə söhbətdən sonra bu başım biraz qaşdı. Çox pisdir. Burada nə baş versə deyir, o sonra Rusiyaya deyir, gəlir. Bura deyir laboratoriyadır, elə bil burada nəsə təcrübədən keçir, sonra o Rusiyada olacaq. Burada olanlar indi bizə gələcək. O da belə dedi. Əslində, yəni optimizm üçün səbəb də elə budur ki, baskılara baxmayaraq cəsarət edənlərin sayı çoxdur və onlar və sıralarımız genişlənir. Bax, bu, məncə bugün bunu bayram eləməyə dəyər. Yeri gəlmişən, bugün həbsdədir jurnalist var və Əvəz Yenalını mən nəzərdə tuturam. Və mən xatırlamıram ki, son illər hansısa beynəlxalq mətbuat azadlığı günündə hansısa bir jurnalist həbsdə olmasın son illərdə. Həmişə təsadüf eləyib ki, kimsə həbsdə olsun. Eyni zamanda həmin bütün illərdə təhdidlərlə üzləşən jurnalistlər var, böhtanlarla üzləşən jurnalistlər var. Bir daha sizdən eşitmək istəyirəm. Bir daha açıqlayın dinləyicilərimizə ki, nə məqsədlə edilir bütün bunlar? Əvəz Zeynalının işi, yəni əslində təkcə Avropa məkanında yox, dünya çapında bu bir misli görünməmiş baskılardan biridir. İnsanı, yəni eləmədiyi cinayətə görə, sadəcə hökuməti tənqid etdiyinə görə 8 il yarım həbs cəzasına məhkum ediblər. Və üstəlik bundan əlavə də bir il onun peşə fəaliyyəti ilə məşğul olmasına qadağa var. Əvəz Zeynalının məhkəmə prosesini izlədik biz və həmin məhkəmə prosesində aydın oldu ki, bu ona qarşı irəli sürülən cinayətlərin heç biri sübuta yetirilmir. Üstəlik, ona qarşı o iddianı irəli sürən Gülər Əhmədovanın sonra ümumiyyətlə korrupsiya ilə hansı münasibətlərdə olması ortaya çıxdı və bütün bunlardan sonra həmin məhkəmə prosesinin davam etməsi, Əvəz Zeynalının həbsdə qalması məhkəmə prosesinin zamanı, üstəlik həmin o ağır hökmün verilməsi göstərdi ki, bu Gülər Əhmədova filan məsələsi deyil. Bəli. Bu sifariş yuxarıdan gəlib. Və mən inanıram ki, və mən təcrübəyə əsaslanaraq bunu deyirəm ki, ölkədə jurnalistlərin başına nə iş gəlirsə, ən yüksək səviyyədə prezident və
icra aparatının başçısı tərəfindən sanksiya olunur. Və bu onların nəzarətindən kənarda baş vermir. Əgər jurnalisti döyürlərsə, deməli buna İlham Əliyev fitva verib. Əgər jurnalisti həbs edirlərsə, çünki onların nəzarətindən kənarda baş vermir. Çünki sonra bu işlərin araşdırılması da onlar tərəfindən, onların nəzarəti altında blok olunur. Necə ki, mənə qarşı olan cinayəti prokurorluq sadəcə dalana dirədib və mənim bütün məktublarıma da cavab vermirlər, mən məhkəməyə verirəm, məhkəmə də təmin eləmir şikayətlərimi və prokurorluq mənə qarşı olan cinayəti araşdırmır, Elmar Hüseynovun qətlini araşdırmadılar, Rafiq Tağının qətlini araşdırmadılar, Əvəz Zeynallını həbs ediblər, amma ki neçə jurnalistlər var ki, onlar döyülüblər, şantaja məruz qalıblar, onların işi ilə bağlı bir nəfər də belə həbs olunmayıb. Və Azərbaycan hökuməti həmişə fəxrlə deyir ki, ölkədə cinayətlərin açılması statistikası 90%-dən artıqdır. Amma gəlin baxaq jurnalistlərə qarşı cinayətlərin açılması statistikasına, yəni sıfırdır. Sadəcə mən hətta deyərdim ki, xüsusilə də İlham Əliyevin hakimiyyətə gəlməsindən sonra jurnalistlərə qarşı off sezonu elan olunub. Jurnalisti öldürə bilərsiz, döyə bilərsiz, şərləyə bilərsiz, şərləyə bilərsiz və buna görə sizə heç nə olmayacaq. Dovşan kimidirlər də, yəni bacarsan vur. Buyurun, İdrak Bey. Mən də yəni bir məsələ deyim ki, Əvvəz Zeynallı məsələsi. Əvvəz Zeynallı ümumiyyətlə mən o adamı yəni şəxsən tanıyıram və onun yalnız bir jurnalist kimi yox, həm də bir insan kimi, bir cəsarətli insan kimi, bir sadiq insan kimi çox gözəl tanıyırım. Həddindən artıq belə təmiz bir ürəkli bir insandır. Allah onun qapısını açsın, tezliklə əzizlərinə və bizlərə qoşulsun. Bu insan həddindən artıq cəsarətlidir və onun qəzetinin qapısı hər kəsə də açıq idi. Və Əvəz Zeynallıya qarşı, yəni o həftədə bir dəfə qəzet çıxardırdı. Çoxlu məhkəmə iddiaları var deyirlər, Ramiz Mehdiyevin iddiası var deyir, müxtəlif özlərinin o müğənnilərinin iddiaları var deyir və s. Amma görürlər ki, Əvəz fəaliyyət göstərir, hətta keçdi gündəliyə. Bu gündəliyə keçəndən sonra qısa bir müddətdə, heç o bir ay təxminən o qəzet çıxdı, demək olar ki, rekord vurdu, qəzet demək olar ki, bütün bazarı aldı, hər kəs əl-əl gəzirdi, axtarırdı və bu ciddi bir təhlükə oldu. Hakimiyyət gördü ki, bəs azad bir mətbuat gəlir, bu azad mətbuatın məhv edilməsi üçün nə etmək lazımdır? Kompüterləri, sınıq-salıq kompüterləri vardı, onunla çıxırdılar. Lüks bir ofis zadı yox idi, onlar da əllərindən alırlar, görürlər, yox, Əvəz dayanmır. Nə etmək lazımdır? Ancaq bunu içəri atmaq lazımdır və əminəm ki, yenə də Xəcər xanım da qeyd etdiyi kimi, Gülər yox ki, bir başqa Gülər və yaxud nə bilim Əli Vəli Pirvəli kim olsaydı, o hansısa bir qondarma ittihamla tutulacaqdır. Və məsələn, düzdür, Əvəz o boyda bir böyük məsələn layihəyə başlamışdı və inşallah tezliklə çıxsın və layihəsini davam etdirsin. Ondan başqa məsələn Hilal Məmmədov var. Tutaq ki, heç böyük bir media sahibi deyildi. Talış Sada qəzetində heç neçə vaxt idi çıxmırdı, hələ çıxmalı idi bu qəzet. Yəni bu insan nə idi? Bir meyxana təşkil elədi Astarada, gəlirlər və o meyxanada çox qısa bir müddətdə həmin meyxana TikTok-da qoydu Davayda Svidaniya, prosto Rusiyadakı prezident seçkiləri ərəfəsində düşdü, biraz suar kimi istifadə olundu və o çox qısa bir müddətdə böyük bir auditoriya qazandı bu meyxana. Bu da Hilal Məmmədov da bir yerdə demişdi ki, bəs bir müsahibəsində, bəs hökumət o boyda pul tökdü Eurovision-a görə Azərbaycanı bu qədər tanıda bilmədi, biz bir dənə meyxana ilə bu boyda Azərbaycanı təbliğ elədi, bu söz, bu kin xətirlərlə nə tərdə idisə bunu götürüb birinci narkotiklə, professor adamdır, alim adamdır bu, sonra ikinci dəfə heç olmasa bunu bir az şey elədilər, şpiyanajla tutub. Yəni əslində absurdluğu, yəni çox fikirləşmək lazım deyil, əslində son vaxtlar bizə heç sübut eləmək də lazım gəlmir ki, bu adamı haqsız həbs eləyiblər, çünki belə absurd olmur axı, belə absurd olmaz axı, adamı narkotiklə həbs eləyəsən, sonra vətənə xəyanətdə ittiham eləyəsən. Yəni, bu çox absurd bir şeydir də. Narkotik alverçisinin vətənə xəyanət kimi yüksək şeyləri olmur. Yüksək, nə bilim, işləri olmur da, belə yüksək səviyyəli işləri olmur. Yəni, heç nəyisə sübut eləmək də lazım deyil. Mən gedirəm, misal üçün danışıram insanlara ki, filan kəsi həbs elədilər. Və yaxud da ki, Anar Bayramlı var idi, Sabah jurnalist, Səhər telekanalını, onu dəvət eləmişdilər polisə, çağırmışdılar və güya o polisə cibindən narkotik qoyub gedib. Yəni, bu boyda absurd olmur da, ən azından.
Və əslində biraz da adamı narahat eləyir bu. Bir balaca bizim intellektimizə hörmət eləsinlər. Mən başa düşürəm ki, bu ölkədə hökumətdə savadsız adamlardır. Mən başa düşürəm ki, polisdə o qədər də savadlı adamlar yoxdur. Biz polis bölməsinə düşəndə bir savadlı adam tapa bilmirlər ki, protokol yazsın. Ona görə saatlarla gözləməli oluruq ki, protokolu yazsın polisdə adamlar. Amma da bu qədər də olmaz da. Bir balaca intellektiniz işləsə, hörmət eləyin də, özünüzə hörmət eləmirsiniz, bizə hörmət eləyin. Çünki ayıbdır. Valla ki, danışanda ki, mənə qarşı belə bu səviyyədə yəni absurdluqla iş eləyirlər, hansısa şantaj eləyirlər, cinayət eləyirlər və yaxud jurnalisti belə o rus demişkən şita belominitkimi də, yəni çox aydın izlərlə haqsız yerə həbs eləyirlər. Çoxlu iz buraxırlar. Deyəndə onlar gülürlər ki, necə olur ki, bu qədər neft pulundan gəlir bu ölkəyə, amma bir bu saxta işləri də savadla tikə bilmirlər də. Yəni, bunu necə olur ki, eləyə bilmirlər. Ona görə mən istərdim ki, bu bir 3 may mətbuat azadlığı günündə hökumətə bir çağırış eləyim. Xahiş eləyirəm, bizə hörmət eləyin. Azadlıq radiosunun efirində çağırış etmək olmaz, özünüz bilirsiniz. Yaxşı, bir xahişlə, üzr istəyirəm. Bir xahişlə müraciət, xahiş eləyirəm, bizə biraz hörmət eləyin. Bir balaca intellektinizi işə salın. Bir balaca qabiliyyətlə bu işləri tikin bizə qarşı. Yəni belə pismə gəlir savadsız mübarizə aparmaq, savadsızlarla mübarizə aparmaq. Və həbsdə olan jurnalistlərdən söz düşmüşkən Əvəz Zeynalının xanımı Məlahət Zeynalı telefon xəttindədir. Hər vaxtınız xeyir Məlahət xanım. Salam. Məlahət xanım, beynəlxalq mətbuat azadlığı, ümumiyyətlə mətbuat, azadlıq, bunlar, bu sözlər sizə nə deyir? Bu söz... Bilirsiniz, bir neçə il əvvəl bu haqda söhbət etsəydik, yenə deyə bilərdik ki, məsələn, nəsə qalıbdır ortada, nəsə var, amma bugün o ifadəni işlədə bilmirik. Çünki ümumiyyətlə, getdikcə belə bir siyasət yürülür ki, ümumiyyətlə Azərbaycanda azad ifadə, müstəqil mətbuat deyilən bir anlam olmasın. Yəni, bunun üçün çox ciddi bir siyasət aparılır və mən hesab edirəm ki, bugün əvvəl Zeynallı həbsdədir. Sabah bilmək olmayacaq ki, kim daha, hansı jurnalistlər həbsdə olacaq. Yəni, onların o cür, necə deyərlər, təsirli bir siyasətinin qarşılığında mən müstəqil mətbuatdan böyük təpkilər görmürəm. Ən qorxulu hal odur ki, məsələn, müstəqil mətbuat şuarı altında bizim gözləmədiyimiz, bizim necə deyərlər, ümid bəslədiyimiz mətbuat var ki, onların artıq sifarişlə işlədiyinin şahidi oluruq. Yəni, bu, necə deyərlər, bir insanın can verməsi kimi bir şeydir. Yəni, mən bugün görürəm ki, Azərbaycanda azad mətbuat can verir. Onun ayağa durması üçün, ona şəfa verilməsi üçün heç bir addım atılmır. Ayrı-ayrılıqda Xəlcə xanım mübarizə aparır, ayrı-ayrılıqda İdrəs bəy mübarizə aparır, ayrı-ayrılıqda Əvəz Zeynalı mübarizə aparır. Amma gəlin görək, bu mübarizə ümumiyyətlə mütəşəkkildirmi? Bu mübarizə üçün biz nə edirik? Biz hansı addım atırıq? Ümumiyyətlə, bunu nə cür eləmək olar? Bunun yollarını aramışıq mı, axtarmışıq mı? Yəni, ona görə deyirəm ki, bugün ola bilər ki, bu məsələlər həll olunsun, Xəcə xanımın problemi həll olunsun, İvəz bəyin onun kimi, Əvəz bəy onun kimi. Amma kim garantiya verir ki, sabah bir daha belə hallar olmayacaq? Yəni, bu xəstəliyin kökü müalicə olunmayana qədər mən hesab eləyirəm ki, belə hallarla biz hər dəfə söhbət eləyəcəyik, hər il mətbuat günündə bununla bağlı bizim özümüzün müzakirələrimiz olacaq və heç bir faydası olmayacaq. Yəni, biz onu ilk növbədə kimdənsə nəsə istəməkdən əvvəl özümüz öz gücümüzə inanmalıyıq Xəcə xanım. Mən çünki Xəcə xanımı çox böyük hürmətlə yanaşıram və onun mübarizəsini də alıqlayıram. Sadəcə burada biz birləşməliyik, güclü, cəsarətli, azad, müstəqil sözü diqqət yetirən, onu həyatından artıq dəyər verən insanlar birləşməlidir, mən belə hesab edirəm. Və bunun bir çıxış yolunu biz özümüz tapmalıyıq və heç kəsdən heç nə gözləməməliyik. Məlahət xanım, ümumiyyətlə Əvəz Zeynalının azadlığa çıxması üçün mübarizə necə gedir? Hansı işləri görürsünüz? Bilirsiniz necədir? 11 ay müddətində Əvəz bəyin məhkəmə prosesi getdi və o prosesdə iştirak edən adamlar, yaxından iştirak edən adamlar gördülər ki, həqiqətən də demək olar Əvəz bəyin məhkəməsi Azərbaycanın siyasi vəziyyəti ilə paralel idi, düz mütənasib idi. Siz təsəvvür edin ki,
ölkədə hansı siyasi proseslər gedirdisə, Əvəz bəy onu o ilk öncə səsləndirirdi. Deyirdi ki, Gülər Əhməd, məsələn, Gülər Əhməd də onun özü bir fiqurdu. Mən onu çox tez-tez adını hallandırmaq istəmirəm. Amma müəyyən müddət keçəndən sonra aydın oldu ki, həqiqətən də ölkədə nə cür proseslər gedir və bu adamlar necə fiqurdular, onlardan nə cür istifadə olunur azad mətbuatın müstəqil sözə qarşı. Yəni bütün bunların hamısını Əvəz bəy öz məhkəmələrində cəsarətlə, heç nə, necə deyərlər, çəkinmədən, o özü ifadə elədi, öz mübarizəsini layiqincə apardı. Amma yenə deyirəm ki, bu bir bəladır ki, bu ancaq bir yerdə bunun qarşısını almaq mümkündür. Milad xanım, amnistiyadan nə gözlənirsiniz? Bildiyiniz kimi... Bilirsiniz necədir, biraz hüquqi cəhətdən də yəni, yanaşmaq lazımdır. Amnistiya elədir ki, yəni maddələrə şamil olunur. Əvəz bəyin də üzərində 311-ci maddə var, yəni ağır cinayətlərə dair maddədir. Yəni bunun üzərinə şamil olunacağına biz nə ümid bəsləyirik, nə gözləyirik. Bu bir, ikincisi də ki, siz bilirsiniz ki, ümumiyyətlə, hüquqa əsaslanıb nəyəsə demək də artıq biz onu gözləmirik. Çünki hüquqi cəhətdən heç bir şey, ötən 18 ayda sübut olundu ki, heç bir şey hüquqa əsaslanmır. Heç bir hadisə, heç bir cinayətin, necə deyərlər, bu istintaq araşdırması, hansı cinayətin üstünün açılması. Bu sadəcə kimlərinsə sifarişidir, hansı sifariş əsasında da yerinə yetirilir. Siz gözünüzün qarşısında əlində rüşvət tutulan adamlar oldu ki, onları şərti cəza verildi və onlar evə buraxıldı. Əlində heç bir rüşvət tutulmayan adamlara 9 il cəza kəsildi. Mən qeyd eləmək istəyirəm ki, Əvəz bəyə məhkəmənin hökmü ilə 9 il cəza kəsilibdi, 8 il yarım yox. Yəni, bunun özü bir göstəricidir ki, onun özün jurnalistik fəaliyyətinə qadağan qoyulması. Bütün bunların hamısı onu göstərir ki, onların mübarizəsi azad sözə və müstəqil mətbuata olan mübarizə, necə deyərlər, siyasətdir ki, tamamilə qətl eləsinlər, tamamilə bunun nəfəsini kəssinlər və olmasın. Mən bilmirəm, hansı dövlətdə belə bir mətbuat var. Eşitdiyimə görə Şimali Koreyada belə bir vəziyyət var ki, ümumiyyətlə, heç bir şey yoxdur və heç bir problem də yoxdur. Mən bilmirəm, Azərbaycanın Şimali Koreyanın səviyyəsinə gətirmək istəyən hansı, o Xəci xanımın dediyi kimi, hansı savadlı məmurlar var, onu deyə bilmərəm. Amma hesab eləyirəm ki, nə qədər ki, Azərbaycanda müstəqil mətbuat yoxdur, Azərbaycanın inkişafı yoxdur. Mülayət xanım, Xəci xanım bayaqlarım dedi ki, bunu mübarizə aparan jurnalistlərin günü kimi gəlin qeyd eləyək, yəni cəsarətli jurnalistlərin günü kimi gəlin qeyd eləyək. Bu Əvəz Zeynalının günüdür. Bəli. Bu Əvəz Zeynalının bayramı. Çox sağ olun, təşəkkür eləyirəm. Əvəz bəyə lütfən bizim təbriklərimizi çatdırın. Çox sağ olun Xəci xanım. Deyin, bu hər birimizin bayramıdır. Biz onun həm məhkəmə prosesində, həm ondan əvvəl qəzet buraxdığı zaman onun nümayiş etdirdiyi cəsarətinə görə onu alqışlayırıq və onunla qürur hissi duyuruq ki, biz həmkarıq. Çox sağ olun Xəci xanım. Amma mən yenə öz sözümün üstündə dayanıram ki, nə qədər ki Azərbaycanda müstəqil mətbuatın nümayəndələri var, nə qədər ki cəsarətli insanlar, cəsarətli jurnalistlərimiz var, onlar birləşməlidirlər. Bundan çıxış yolunu mən ancaq onu da görürəm. O zaman biz birləşəndən sonra biz biləcəyik ki, hansı tədbirləri daha yaxşı yerinə yetirmək. İdrak Əbbasovun əlavəsi var, buyurun İdrak. Məlahat bacı, yəni məsələ ondadır ki, əslində yəni virtual da olsa və gerçəkdə də olsa sizin o dediyiniz adamlar, çox az sayda adamlar bir yerdədirlər. Yəni bütün fikirlərdə bir yerdə, dərdimiz birdir, şərimiz birdir. Yəni biz bir yerdəyik. Amma o qeyd etdiyiniz problemlərin həlli üçün mən heç vaxt da düzdür, siyasi tələblərlə çıxış edən adam olmamışam. Amma mən indi görürəm ki, yox. Yəni əslində Azərbaycan hakimiyyətində, yəni siyasi səviyyədə bir dəyişiklik olmasa, ya özlərinin, o Xədicə xanım demişkən, intellektlərində dəyişiklik olmalıdır, ya da özləri dəyişilməsə, bu problemlər həll olunmayacaq. Çox təəssüf ki, yəni belə bir problem var. Bizim öz peşəmizi davam etdirməyimiz təxminən bir futbolçunun meydançada yəni tamamilə bərbad halda olan bir meydançada futbol oynamasına bənzəyir. Və bilmirəm, biz yəni biz jurnalistik, biz həmin o meydançanı qaydaya salacaq bağban deyilik. Bəli. Amma biz nə edə bilərik? Biz sadəcə oyunu, işimizi davam etdirməyi bacararıq. Və biz işimizi davam etdirdikcə bu problemləri yaradan adamların işləri mənasız olacaq. Və mən bilmirəm, indi birləşmək də lazımdır, sözü də demək lazımdır və s. Yəni, bu yenə də bağlıdır təşəbbüslərə. Xəci xan, bir dənə əlavə eləmək istəyirəm. Əvəz bəy həbsindən əvvəl İdrəs bəy də şahididir.
redaktorlar birliği yaratmışdı və həmin redaktorlar birliği o qədər güclü işləyirdi ki, o qədər necə deyirlər, inkişaf eləyirdi ki, artıq Mətbuat Şurasının taliyi demək olar ki, necə deyirlər, şübhə altına qalırdı. Yəni biz onu inkişaf elətdirə bilərik, alternativ qurumlar yarada bilərik. Yəni əlimizdən nə gəlir? Biz əgər gözləsək ki, siyasi hakimiyyət bizə hansısa güzəştə gedəcək, mən inanmıram ki, bu güzəşti biz əldə eləyə biləcəyik. Yox, gözləməməliyik. Heç nə gözləməməliyik və işimizi davam etdirməliyik. İşimizi əlbəttə ki, davam etməliyik. Həmin o birliyi, mən deyim məsələsini sonra Mehman müəllim Əliyev. Bəli. Turan informasiya agentliyinin direktoru. Bir neçə dəfə dedi o məsələni, təkliflər verdi. Çox hətta təəssüf ki, bir neçə iclasını da bəli, keçirdilər. Bəli, çox təəssüf ki, Mehman müəllimin səsinə səs verən olmadı. Elə bil ki, o zaman əvvəl Zeynallı və əvvəl Zeynallının da əlində çox güclü, qısa müddətdə olsa da, çıxsa da bir qəzet var idi. Və o bir ciddi redaktor kimi gəlib otururdu və 3-4 onun sözündən çıxmayan redaktor da gəlib böyründə otururdu və redaktorlar birliyi qurur, iclası görünürdü. Qıraqdakılar da görürdülər ki, orada artıq qüvvə var. Onlar da ya xoş, ya naxoş gəlib otururdular orada. Hətta o Əvəz bəy həbs edilməmişdən əvvəl, bəli, siz tamamilə düz deyirsiniz ki, Mətbuat Şurasında demək olar ki, çoxları hamısı orada çəkilmişdi, gəlmişdi və Mətbuat Şurasından da təkliflər gəlirdi. Ondan sonra Mətbuat Şurasından da bu redaktorlar birliyi haqqında müxtəlif bəyanatlar, zatlar var idi və həqiqətən elə bir ki bir haradasa 15 il bundan 10 il 15 il bundan əvvəlki redaktorlar birliyi formalaşırdı. Çox təəssüf ki həm də hakimiyyət yəqin bunu bildi, ona görə də əvəz Zeynalını həbs elədilər. Əlavəniz yoxsa Məlahət xanım, mən bir daha sizin bayramınızı və eyni zamanda Əvəz bəyin bayramını təbrik edirəm və sizinlə sağollaşmaq məcburiyyətindik və efirimiz də davam edir və bir qədər sonra digər jurnalistlər bizə qatılacaqlar və BMT Şurasının, BMT-nin İnsan Haqları Şurasının Azərbaycanla bağlı keçirdiyi müzakirələrdən bir həftə öncə, mən ötən həftəni nəzərdə tuturam, eyni zamanda təsadüf eləyir, Beynəlxalq Mətbuat Azadlığı günündən bir həftə öncə yenidən təhdidlər və böhtan xarakterli bir məsələ oldu, bilirsiniz. Sizə qarşı Xədici xanım və eyni zamanda Yafes Əkrəmoğluna qarşı da təhdidlər baş qaldırmışdı, baş vermişdi. Bununla bağlı, mənə elə gəlir ki, dinləyicilər bir açıqlama gözləyirlər. Mənə elə gəlir ki, yəni bu kifayət qədər aydın idi ki, həm mənə qarşı o şantajda, yeni olan şantajda, həm Yafəzə qarşı olan şantajda, yəni heç, bu dəfə heç əllərində heç bir material da yox idi. Yəni, bu sadəcə saxtalaşdırılmış, saxta materialdan istifadə edirdilər və sadəcə demək istəyirlər ki, bizi heç nə dayandırmır. Yəni biz onlar demək istəyirlər ki, bizi jurnalistləri çox pis, əxlaqsız bir adam kimi qələmə vermək istəyirlər ki, insanlar daha bizim dediklərimizə inanmasınlar. Cəmiyyətin amma, gözündən salmaq istəyirlər. Cəmiyyətin gözündən salmaq istəyirlər. Amma yəni hər şey bir tərəf. Bu yayınlanan videoda saxtadır və sər. Amma hətta doğru olsa belə. Yəni mənim əxlaqsız olmağım Azərbaycan hökumətinin başında olan adamların oğru olmasını inkar eləmir axı. Yəni onların xalqın cibindən pul oğurladığını və mən bu barədə faktları və sənədləri ortaya qoyuram. Yəni hətta lap mən əxlaqsızamsa belə. Axı bu inkar eləmir ki, İlham Əliyev qanunu pozub və baş nazir ola, deputat olduğu müddətdə, neft şirkətinin vitse-prezidenti olduğu müddətdə offshore şirkət yaradıb. Bu, o faktı inkar eləmir ki, bu ölkədən bu 10 illiklər ərzində 48 milyard dolar pul çıxarılıb offshore zonalara. Bu, o faktı inkar eləmir ki, İlham Əliyevin qızları çovdarda ağzında dişi olmayan belə vətəndaşların suyu, torpağı hesabına qızıl çıxarır və həmin yeri gəlmişkən zəhərli maddələrdən istifadə edirlər həmin qızılı çıxartmaq üçün. Bu faktı inkar eləmir ki, bu ölkədə İlham Əliyevin qızlarına məxsus Panama şirkətlərinin yaratdığı kommunikasiya şirkətinə, Narmobayla yaşıl işıq yandırılmışdı və bütün bizim də cibimiz hesabına, bizim də pullarımız hesabına o qızların bazarda monopolist durumu var idi. Bu faktı inkar eləmir ki, Azərbaycanda zəlzələ bölgəsinə ayrılan pulları Gilan Holding və onun partnyor şirkətləri
paypüş gelirlər. Bu o faktı inkar eləmir ki, ölkənin bizim cibimizdən nəqliyyata verilən pulun böyük bir hissəsi Məmmədovlar ailələrinə gedir. Bu o faktı inkar eləmir ki, bizim Azərbaycanda Ukraynadan daha bahadır enerjisinin pulu, yəni hər kilovatına verdiyimiz pul daha qiymət daha bahadır və bu ona görədir ki, bu ona görə elektrik enerjisi Azərbaycanda neft ölkəsində. Ona görə baha başa gəlir ki, Bakı elektrik şəbəkə bütün dövlət sifarişlərini, dövlətin oraya yatırdığı pulları Bakı elektrik şəbəkənin sahibi özünün, arvadının və oğlunun şirkətlərinə verir. Biz bunları araşdırmışıq. Biz ölkədə kreditlərlə bağlı vəziyyət ona görə pisdir ki, kreditlər ona görə bahadır. İnsanlar kredit məngənəsində ona görə boğulurlar ki, banklar ucuz kreditləri, sahibkarlığın inkişafı üçün ayrılan kreditləri öz dostları arasında paypüş geliblər və biz bunu Beynəlxalq Bankın işini araşdırarkən gördük. Biz ölkədə və bu o faktı, bütün bunlar lap hətta mən əxlaqsızamsa belə, lap hətta deyək ki, mənim deyək ki, onların dediyi bütün o təhqirlərin həqiqi əsası varsa, belə, hətta ki, bu belə deyil, amma yenə də hətta bu belədirsə belə. Və dinə mən yenə də demək istəyirəm, bu faktı dəyişmir ki, bu adamlar oğrudurlar və bizim pulumuzu oğurlayırlar. Azərbaycan vətəndaşlarının cibinə girirlər və Azərbaycan vətəndaşlarının ən ülvi hisslərini istifadə edib ailələri üçün pul qazanırlar. Azərbaycan vətəndaşlarının vətənpərvərlik hisslərini sömürüb bayraq meydanına ayrılan 30 milyon manatı qızlarının, ailəsinin şirkətinə verib İlham Əliyev. Yəni, hətta mən dünyanın ən əxlaqsız adamı olsam belə, bu mənim şəxsi həyatımla və mənim şəxsi həyatımla bağlı seçimim olacaq. Onlar isə hökumətdə xalqın dəyərləri ilə oynayırlar. Özlərinə məxsus olmayan şeylərlə dən danışırlar. Və okey, qoyaq tərəzinin üstünə bunlar. Görək, hansı ağır gələcək. Dinləyicilərimiz yazırlar. Salam, xahiş edirəm. Yalan danışmayın, ölkəmizdə milli iqtidarımızı tərifləmək üçün tam söz azadlığıdır. Eşq olsun yaltaq yazarlarımıza. Ərqay imzalı dinləyicidən gəlir. Xəcə xanım, xoş gəlib. Sayızın vaxtı Rusiyadan gələn insandan podarka gözləyirdilər. Əgər o kiməsə podarka verməyəndə podarka almayan acıq edərdi. Çünki Azərbaycanda o qədər də mal yox idi. İndi Xəcə xanım qərbdən gəlib, amma heç kəs ondan podarka ummur. Ona görə yox ki, Xəcə xanım heç nə götürməyib. Ona görə ki, indi 90-cı ilə nisbətdə Azərbaycanda o qədər mal var ki, Xəcə xanım milyard bizə versə pul çatmayacaq, yəqin ki, yazmaq istəyib dinləyicimiz. Mən gələndə dostlarıma hədiyyə gətirirəm, adətən kitab. Mən sizin bayramınızı təbrik edirəm. Demək istəyirəm ki, siz bu ağır vəziyyətə baxmayaraq öz missiyanızı dəyanətlə yerinə yetirirsiniz. Mən sizlərə can sağlığı və dözüm arzulayıram. Məhərrəm imzalı dinləyicidən gəlib. Salam azadlıq, mən Xəcə xanımla tam razıyam, telekanallar hamısı hakimiyyəti tərifləyir, müstəqil deyil, eşq olsun sizə, Seymur Şamaxıdan yazır bunu. Xahiş edirəm, haqqımızı yemeyin, mesajlarımızı oxuyun və mən hal-hazırda onları oxuyuram. Eynullah çıxış yolunu tapıb, utanmır, uşaqlarının utanmır gələcəkdən, onların ataları tarixə bu cür imiclə yer tutdu, imzasız dinləyicidən gəlmiş SMS-dir. 90-cı illərin əvvəli kazinoda işləmişəm, işə gedərkən qorxurdum ki, avtoritetlə sözüm düşər, ya vurula, ya da döyülüb evdə mən əvən çürüyə bilərdim, amma avtoritetlər kazinonun qapısını belə açmadı. Yaxşı yatan, amma hələ avtoritet olmayan insanlar müştərilər arasında ən gözəlləri idi. Bilmirəm, bunun bizim mövzumuza nə aidiyyatı var və uzun-uzadı yazıb dinləyicimiz və mən də oxuyuram. Hər ikinizi bayram münasibəti ilə təbrik edirəm. Siz buna layiqsiniz. Bu yaxınlarda BMT-dəki müzakirə zamanı xarici nümayəndələr Azərbaycanda sərbəst toplaşmanın vəziyyətini tənqid edərkən hakimiyyətin nümayəndəsi Çingiz Əskərov dedi ki, bununla bağlı məhkəməyə heç bir şikayət edilməyib. Siz jurnalistlər ciddi zərər çəkmişlər kimi niyə sona qədər məhkəmə müstəvisində mübarizə aparmırsınız? Hakimiyyət bundan sui-istifadə edir. Nabatəli Qulamoğlu yazır bu fikirləri.
Mən buna cavab verim. Buyurun. Əslində Çingiz Əskərov yalan danışırdı orada. Bəli. Çünki mənim hətta elə jurnalistlərin şikayəti var Avropa Məhkəməsinə və Avropa Məhkəməsi bu işlə bağlı. Şəxsən mənim varımda düzdür, bu iş təzə işlə bağlı yox, çünki təzə işlə bağlı. Sərbəst toplaşma azadlığı ilə bağlı. Sərbəst toplaşma azadlığı ilə bağlı. Sərbəst toplaşma azadlığı ilə bağlı jurnalistlərin şikayəti var idi və jurnalistlərə hətta belə deyək, sövdələşmə təklif olunmuşdu. Və nəticəsi hələ də bəlli deyil o işin. Avropa Məhkəməsi son qərarını açıqlamalıdır. Dinləyicimiz yazır, salam, əvəz kimlər bizim milli qəhrəmandılar, xalqını sevənləri eşq olsun, liman sakinindən gəlir bu. Bayramımızı təbrik etmək az qala yaddan çıxacaqdır, bayramımız mübarək, ay dostoyn olan jurnalistlər yazır dinləyicimiz. Xəci xanım, İdrak bəy, hər vaxtınız xeyir, siz nə üçün nikbinsiniz? Buyurun, gəlin. TV-lərə nə qədər istəsəniz danışın, bir şərtlə Heydər Əliyev ailəsini tərif edin. Məsələn, 1975-ci ildə Bakının mərkəzində Heydər Əliyev Şamiyan heykəlini ucaldıb, heykəlin açılışında nələr danışırdı? 1979-cu il Şəmkir rayonu Çardaqlı kəndində Baqramyanın heykəlinin Heydər Əliyev tərəfindən ziyarətindən danışın. Arzuman imzalı dinləyicidən gəlib bu. Afərin Xədicə xanım, hərçənd ki hərdən sizdən incirəm, amma sizə olan hörmətim sonsuzdur. İmzasız dinləyicidən gəlib bu da. Salam azadlıq, qonaqları salamlayıram. Çox təəssüf ki, ölkəmizdə heç nə o cümlədən mətbuat da azad deyil. Belə bir vəziyyətin yaranmasında bu xalq bir xalq kimi hamımız günahkarıq. Birbaşa hüquqlarımızı müdafiə edə bilmirik. İnanmıram ki, onlar başqa ölkədə başqa xalqa qarşı belə özbaşınalıq edə bilərdilər. Necə ki, liderlərin vaxtı ilə Moskvada baş çıxara bilmədi axıra dək imza. Demokrat imzalı dinləyicidən gəlib bu və cərimələr haqqında danışmaq istəyirəm və Yeni Müsavat qəzetinin redaktoru Azər Ayxan telefon xəttindədir və Azər bəy, hər vaxtınız xeyir olsun, əvvəlcə salamlayıram və bayramınızı təbrik edirəm. Sağ olun, mən də sizlərin həmçinin studiyədə olan həmkarlarımın, o cümlədən də bu proqrama qulaq asan, hətta qulaq asmayan həmkarlarımı təbrik edirəm. Azərbay, yəqin ki, bu il, yəni ötən bir il ərzində ancaq sizin yaddaşınızda cərimələrlə qalıb. Deyə bilər kimi? Deyə bilər, ya siz belə deyirsiniz demək olar. Amma təbii ki, bizim yaddaşımızda mətbuatın problemlərinlə, digər problemlərinlə bağlı da xatirələr var. Bu gün əgər sualınız varsa verin, mən onu cavablandırım. Mən bilmək istəyirdim, bu cərimələri necə öhdə edirsiniz, necə qarşılaya biləcək? Ümumiyyətlə, mətbuatın problemləri ilə bağlı hansı işləri görürsünüz? Yeni Müsavat qəzeti olaraq. Qəribə bir vəziyyət yaranıb. Bu, İktisadi İnformasiya Vasitələrində Dövlət Dəstəyi Fondunun xətti ilə qəzetlərə yardımlar ayrılır, yəqin bilirsiniz. Amma digər tərəfdən də İlham Əliyevin nazirləri Yeni Müsavat qəzetini, o cümlədən Azadlıq qəzetini məhkəməyə verib küllü miqdarda cərimələdirlər və ya banka hesabımız bağlanmaq təhlükəsi altında qalır, müəyyən müddətdə bəzən bağlanır da və yaxud da cərimə şəklində bu pulları bizdən alırlar. Bu hakimiyyətin əlinin biri verir. İndi bunu bəzi həmkarlarım bəzən deyirlər ki, o puldan imtina eləmək lazım. Bu da varizə bir mövzunun söhbətidir. Digər əli isə alır, belə obraz ifadə edəcək. Yəni, Azərbaycanda elə bir acınacaqlı vəziyyət yaranıb ki, artıq jurnalistlər özləri özlərinə senzur qoyublar. Bu, təbii ki, 2005-ci ildən sonra daha çox başladı, Elmar Hüseynovun ölümündən sonra. O ərəfələrdə biz ölməmək üçün özünü senzur edirdik. İndi də küllü miqdarda cərimələnməmək üçün özümüzü senzur edirik və hər tərəfdən üzərimizə məhkəmə dalğası o şəkildə gəlib ki, bəzən adam düşünür ki, biz bu ölkədə nədən yazar? Sözümü, mətbuat azadlığı varsa, mövcuddursa, hakimiyyət nümayəndələri demiş, bəs bu məhkəmə nədir? Bəs bu nazirlərin baskıları nədir? Təsəvvür edin ki, Yeni Müsavat qəzeti Azərbaycan hakimiyyətinin üç nəhəng nazirinin deməli məhkəməsində üzrədir. Səhv eləmirəmsə, nəqliyyat, müdafiə və fövqəladə hallar naziri, müdafiə naziri, nəqliyyat naziri. Və hal-hazırda deməli mənim qarşımda bir siyah var. Mən icazənizlə mən ona deyim. 65 min manat hal-hazırda icraya yönəldilmiş bizim məhkəməmiz var. Bunun 50 min manatı Kamaləddin Heydərovun deməli ailə şirkətinin cərməsidir. 5 min manatı ayı işindən bağlıdır. Ziya Məmmədovun işidir. 1500 manat isə prezidentin əmçi Cəlal Əliyevin məhkəməsidir. Və nəzərinizə çatdırım ki,
Cəlal Əliyev məni 2010-cu ildə xüsusi iqdam qaydasında məhkəməyə vermişdi və bir neçə ay bu məhkəmə davam elədi. Hazırda da bu iş icradadır və hər ay mən 150 manat, məni və qəzeti, o cümlədən də müəllifi məhkəməyə vermişdi. Mən öz deməli şəxsi məvacibimdə 150 manat hər ay Cəlal Əliyevin bu məhkəmə gəlməsini ödəməliyəm. Yerdə qalan deməli ümumiyyətcə bizim 12 məhkəmə işimiz olub, onun bir neçəsi yekunlaşıb, daha doğrusu 3-ü yekunlaşıb, bayaq dediyim kimi, yuxarıda dediklərim. İkisi isə AYNES-lə bağlı idi, AYNES məhkəmə davalarını geri çəkdilər və 7 məhkəmə işimiz qalır hələlik, onların 6-sı, diqqət edin, Müdafiə Nazirliyinə aid, 6-sı. Biri isə Bakı Telkompani şirkətindən bağlıdır, Bakı Telkompani bizə 1 milyon isk çəkdirib. Müdafiə Naziri isə 450 min, bu 6 məhkəmə işində 450 min. Bu kifayət qədər baş döndürən bir rəqəmdir. Sanki biz qəzet yox, neyə çıxardıq? Azər bəy, bizcəmiz o qədər çoxdur ki, bizdən bu dərəcədə bu qədər böyük məbləğdə pul tələb olur. Elə mən bunu soruşmaq istəyirəm sizdən ki, duruş gətirə biləcəksinizmi, dayana biləcəksinizmi? Artıq vəziyyət o həddədir ki, bizim duruş, hara qədər duruş gətirəcəyimizi özümüz belə proqnozlaşdıra bilmirik. Ölkənin iki müstəqil və aparıcı qəzeti, Yeni Müsavat, o cümlədən Azadlıq qəzetini bir müddət baş redaktorlarını tuturdular, əməkdaşları döyülürdü, oğurlanırdı və s. və ilaxır. İndi isə istehsal elədiyimiz məhsulun satışına əngəl yaradılır. Bu, ən böyük problemlərdən biri də budur. Məhkəmə ölçümləri qədər problematikdir. Bu, ciddidir. Yayın şirkətlərinə imkan verilmir. Köşklər, deməli, yeni köşklər gətirilib, qoyulub. Orada bilirsiniz ki, qəzetdən başqa hər şey satılır. O cümlədən əl yayımı, müstəqil qəzetlərin əsas, deməli, istinad nöqtəsi olan, maliyyə qaynağı olan əl yayımı, demək olar ki, tam ifriz olub, sıradan çıxarılıb. Polisin, Bakışəhər İcra Hakimiyyətinin, məmurlarının və digər qurumların, əməkdaşlarının iştirakınla əl yayımından məşğul olan vətəndaşlar döyüldü, söyüldü, təqqir olundu, əllərindəki mallar aparıldı, polislərə salındı və kütləvi şəkildə bu insanlar dağılışıb getməyə başladı. O cümlədən də reklam problemimiz var. Biz reklam ala bilmirik. Ölkənin ən oxunaqlı tirajlı qəzeti, o cümlədən ən baxımlı saytı Müsavat.com, biz reklam ala bilmirik. Bu da bir problem. Bir yandan da təbii ki, bu məhkəmə məsələləri nə vaxta qədər davam edəcək və hara qədər biz buna deməli, sinə gələcəyik, bu da çox çətin məsələdir. Və bu dövlət səviyyəsində müstəqil mətbuatın sıradan çıxarılması anlamı daşıyan bir prosesdir ki, biz bunu hər günü həyatımızda yaşamalıyıq. Aydındır, Azərbay. Bir daha bayramınızı təbrik edirik, eyni zamanda Yeni Müsavat qəzetinin əməkdaşlarını da və çox az vaxtımız qalıb Media Hüquqları İnstitutunun direktoru Rəşid Hacılı telefon xəttindədir. Rəşid bəy, hər vaxtınız xeyir olsun və bayramınız mübarək və biz bu günlərin burada jurnalistlərlə təhdidlərdən, həbsdə olan jurnalistlərdən, eyni zamanda cərimələrdən, mətbuatın bir çox problemlərindən və jurnalistlərin bir çox problemlərindən danışdıq və son qiymətləndirməni istəyirdim ki, siz edəsiniz. Buyurun. Əslində, yəni problemlər hamısı artıq hər zaman danışılır bu barədə. Uzun illərdir bu problemlər, deməli, gündəmdə qalır. O cümlədən öldürülmüş jurnalistlərlə bağlı problemlər, o cümlədən çox ağır xəsarətlərlə üzləşmiş, uğurlanmış, döyülmüş jurnalistlərlə bağlı problemlər, eləcə də jurnalistlərin həbsə atılması müxtəlif adlar altında, müxtəlif bəhanələrlə, müxtəlif cinayət məcəlləsinin belə fərqli-fərqli maddələrindən istifadə etməklə və s. Eləcə də reklam problemləri, hər yerdə maliyyə problemləri yaratmaq, məhkəmələrə çəkmək, jurnalistlər gərmələmək, media vasitələrinin üzərinə ağır deməli, gərmələr qoymaq və s. Yəni, bunlar o qədər belə müxtəlif vasitələrdir, o qədər statistiksiz vasitələrdir ki, sadəcə olaraq bir deməli, nəticə əmələ gəlir burada. Burada deməli, hökumət böyük imkanlara malikdir. Praktiki olaraq siyasi tam belə monopoliya alıbdır. Yəni, demokratiyadan uzaq bir rejim formalaşdırıb və cəmiyyətin ictimai rəyin
hansısa formada deməli onun tənqidi fikir onun barəsində formalaşmasından qorxulur. Çünki normal siyasi proseslər, demokratik proseslər aparmaq istəmir. Və ona görə də hər hansı bir tənqidi fikir formalaşdıra biləcəyi, hər hansı bir deməli hökumətin edə biləcəyi, ümumiyyətlə cəmiyyətdəki problemlər barədə bir faktları açıqlaya bilən medianı, jurnalistlərin ümumi olaraq təqib etmə yolunu tutur, ümumi olaraq sıxışdırmaq yolunu tutur. Və bu həm çap mediasında belədir, həm elektron kütləvi informasiya vasitələrini tamamilə nəzarət altına alıbdır. O cümlədən elə son vaxtların o bir neçə radionun, o cümlədən Azadlıq Radiosunun efirdən məhrum edilməsi, tezlikdən məhrum edilməsi buna misaldır. Başqa televiziyaların hamısı müxtəlif vasitələrini ələ alınır və s. Yəni, hökumət üçün, bugünkü hökumət üçün ifadə azadlığının deməli limiti, ölçüsü, o da hansı ifadə azadlığına imkan verəcək bir ölçü, o çox dardır. O qədər içində dardır ki, deməli, bu ən azı ətraf bizim deyək, az çox demokratiya yolunu seçmiş ölkələrlə müqayisədə çox dar görünür və ümumiyyətlə, yəni normal bugün Azərbaycanın konstitusiyasında elan etdiyi, Azərbaycanın öz deyək ki, rəsmi olaraq elan etdiyi demokratik dövlət çərçivəsindən xeyli geri çəkilməsi deməkdir. Və bu proses yəni sadəcə olaraq bunu media işçiləri çox yaxşı bilirlər və cəmiyyətdə çoxları bunu bilirlər. Məsələn, 90-cı illərdə olan o azadlıq imkanları, qəzetlərin sayca çox olması, televiziya sahəsində bir xeyli belə deyə azadlıqların olması və s. Bunlar 90-cı illərdə get-gedə əriməyə, get-gedə zəifləməyə və nəticə itibarilə 2000-ci biz artıq deməli 2000-ci ilin birinci 10 illiyini aşırmışıq. Çox dar bir çərçivəyə gəlib çatmasına gətirib çıxarmışıq. Bütün bunlar çox təəssüf ki, bu təkcə medianın problemi deyil. Çox təəssüf ki, cəmiyyət bu məsələdə belə ciddi öz sözünü deyə bilmir təəssüf ki, bu təkcə medianın problemi deyil. Media azadlığı, söz azadlığı, jurnalist azadlığı, jurnalistin söz demək imkanı cəmiyyət üçün lazımdır. Bunsuz bugün inkişaf edən stabil cəmiyyət qurmaq mümkün deyil. Ədalətli cəmiyyət qurmaq mümkün deyil. Təəssüf ki, biz bunu hələ də tamamilə belə deyək, bir dəyər kimi, çox ciddi cəmiyyət üçün, hər birimiz üçün vacib olan bir dəyər kimi tam qavraya və bunun arxasında bunun müdafiəsində dura bilmir. Xəcə İsmailovanın əlavəsi var. Buyurun, Xəcə xanım. Əslində, bu son dəqiqələri də verişin və mən istəyərdim ki, elə Rəşid bəyin bu toxunduğu məqamı xüsusi vurgulayıb. Yəqin ki, bu problemlər o qədər çoxalıb ki, onlar bizim üçün adiləşib. Amma mən istərdim ki, bir fikirləşək bunun üzərində. Bir adamın həyatının 9 ilini həbsxanada keçirməsi sizcə nə deməkdir? Bir adamın şəxsi həyatını tamamilə qurban verməsi nə deməkdir sizcə? Bir adamın köntöy, tərbiyəsiz adamlar tərəfindən heç bir səbəb olmadan döyülməsi nə deməkdir? Bir adamın valideyni xəstələnəndə xəstəxanaların onu qəbul etməməsi nə deməkdir? Bir adamın yolda küçədə getdiyi zaman başına torba keçirilib şəhər kənarına aparılması, orada ayağının üstündən iki dəfə maşın keçməsi nə deməkdir? Bir adamın küçədə polisin hərəkətlərinə sadəcə qeydə aldığı üçün döyülərək ölümcül hala salınması nə deməkdir? Bax, bütün bunlar bizim üzləşdiyimiz və üzləşməyə də hazır olduğumuz şeylərdir. Yetər ki, bizim dinləyicimiz, bizim oxucumuz məlumatlı olsun və məlumatlı seçim etməyi bacarsın. Biz onların məlumatlı seçim etmək haqqı üçün bütün bunlarla üzləşməyə hazırıq. Amma onlar da gərək o məlumatlı seçim etmək haqqından faydalansınlar və bu haqqlarını müdafiə etmək istəsinlər. Aydın da təşəkkür edirəm. Verilişdə iştirak etdiyinizə görə bir daha bayramınız mübarək olsun. Xədicə xanımın dediyi kimi cəsarətli jurnalistlərin bayramını, bütün Azərbaycanda olan cəsarətli jurnalistlərin bayramını təbrik edirik. Amma Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsi müdiri Əli Həsənov deyir ki, Azərbaycanda azad mətbuat mövcuddur, amma bu barədə artıq danışa bilmədi, amma elə başdan ayağa danışdıqlarımız da bütün bütün bunlar barəsindədir. Gələn saat eşidiləcək. Bizimlə qalın. İşdən sonra